Bu kitab oxumaq üçün yararlıdır. Təkcə bədii cəhətdən deyil, elə material baxımından da. Çünki yüngüldür, kağızı keyfiyyətlidir, şriftlərin ölçüsü isə böyükdür. Bu kitab haqqında isə bu sözləri demək çətindir. Çünki ağırdır, məzmun baxımından maraqlı olsa da, keyfiyyəti isə ürək açan deyil. Belə keyfiyyətli kitabların mağazalarda, metro keçidlərində yetərincə olduğunu deyən mütəxəssislər bildirir ki, onlar artıq adi hal olan bu tendensiyaya qarşı mübarizə aparmaqda acizdirlər. Çox təəssüf ki, keyfiyyətli həm məzmun, həm poliqrafik icra, həm də digər parametrlərinə görə keyfiyyətli kitablarla yanaşı, keyfiyyətsiz kitablar da var bazarda. Mənim həmkarlarım, Təhsil Nazirliyi, digər dövlət qurumları buna qarşı maarifləndirmə, həm də buna qarşı ciddi tədbirlər görməsinə baxmayaraq, hətta valideynlər də 5-10 quruşa allanaraq o kitabları alırlar. Keyfiyyətsiz nəşrlərin başlıca problemini olduğunu deyən digər naşir bildirir ki, məsələnin kökündə qiymət ucuzluğu dayanır. Yəni alıcı keyfiyyətə yox, qiymətə önəm verir ki, bu da insan sağlamlığı üçün zərərli kitabların geniş yayılmasına səbəb olur. Kitab yayımı ilə bağlı ciddi problemlər var. Yəni yayım yerləri yox, kitab dükanları yox. Biz ilk dəfə Azərbaycanda bədii ədəbiyyatın sarı kağızlarda nəşrinə başlamışıq. Bunu bəzən keyfiyyətin aşağı göstəricisi kimi qəbul edirlər alıcılar. Əslində bu yanlış bir fikirdir. Eləcə digər səbəblər də istisna deyil. Oxucular isə kitabın keyfiyyəti barəsində fərqli düşünür. Kitabların keyfiyyəti istiqan eləyir. Bəzən olur ki, kitabların şriftləri kiçik olur. Bəzən olur ki, kitablar qısa-qısa olur, keyfiyyətsiz olur. Bəzən olur ki, insanların gözü bulanır, baxmaq olmur. Bəzən hə, bəzən yox belə. Hə, o vaxtdır ki, belə şriftlər yaxşı yerində yazılır. Yaxşı, böyük yazılır, tam oxuma olur. Elə kitablarda var ki, şirklər lapazı, tez yorulur adam. Şair, tərcüməçi Səlim Babulluoğlu deyir ki, problemi aradan qaldırmaq üçün qonşu ölkələrin təcrübəsindən yararlanmaq lazımdır. Türkiyə ilə və hətta digər qonşu ölkələrlə də müqayisə aparmaq olar. Fikrimcə, Azərbaycanda nəşriyyatların sayı kitab dükanlarının sayından qat-qat çoxdur. Poliqrafiya, dizayn, mətbəyə keyfiyyətləri yuxarı olan kitabların bazara daxil olmağı üçün birinci növbədə oxucunu formalaşdırmaq lazımdır. Ondan sonra bununla paralel o işləri də görmək lazımdır. Oftalmoloqlarda artıq keyfiyyətli kitablarla bağlı həyəcan təbili çalır. Şriftlərin balaca ya çox balaca, standartdan balaca olması, ya da ki çox qara və ya çox solğun olmasına görə bu şagirdlərdə ya da ki böyüklərdə də, böyük insanlarda da oxumağı çətinləşdirir. Spazm akkomodasiya deyilən bir xəstəlik var. O yaranır. O spazm akkomodasiya getdikcə də miopiya yaradır. Bir müddət normal qalır. Amma sonra da həm uzağa, həm də yaxına görməsi pisləşir. Problemi həll etmək üçün vahid nəzarət mexanizminin yaradılması da təklif edilir. Naşirlər Birliyi təklif veribdir rəsmi surətdə ki, bütün nəşriyyatlar və poliqrafiya müəssisələri yenidən qeydiyyətə alınsın. Onların iç istiqamətləri, fəaliyyət yönümü müəyyən edilsin. Agil Uluxanlı, Atababa Vəliyev, Vüqar Xanlaroğlu, ATV Xəbər.